Paytaxtın Səbail rayonunda yeniyetmələrin yay istirahətinin səmərəli təşkili və hərbi vətənpərvərlik tərbiyəsinin gücləndirilməsi istiqamətində tədbirlər görülür. Rayon İcra Hakimiyyəti və Daxili İşlər Nazirliyi Daxili Qoşunlar Komandanlığının 12-ci dəfə həyata keçirdikləri birgə layihə əsasında təşkil olunan Şahinlər yay istirahət düşərgəsi də belə tədbirlərdəndir. Səbail rayonunda yaşayan Qarabağ müharibəsi əlilləri və veteranlarının az təminatlı və imkansız ailələrin uşaqları, təhsildə və idmanda fərqlənən şagirdlər, daxili qoşunların zabitlərinin övladları, həmçinin SOS Azərbaycan uşaq kəndində tərbiyə alan, ümumilikdə 200 yeniyetmə daxili qoşunların Quba şəhərində yerləşən eyni sayılı hərbi hissəsində yaradılan hərbi vətənpərvərlik təməllülü Şahinlər yay istirahət düşərgəsinə yola salınıb. Bu münasibətlə paytaxtın sahil bağında təşkil olunan mərasim dövlət himninin səsləndirməsi ilə başladı. Səbail rayon İcra Hakimiyyəti başçısının birinci müavini Xalidə Bayramova, ölkə başçısı Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin yeniyetmə və gənclərimizin sağlam böyüməsi, gənc nəslin vətənə məhəbbət, Azərbaycan dövlətçiliyinə sədaqət ruhunda tərbiyə olunması istiqamətində gördüyü işlərdən danışdı. Şahinlər yay istirahət düşərgəsinə yola salınanlara şən yadda qalan istirahət arzuladı. Qeyd olundu ki, düşərgədə istirahət üçün hər cür şərait yaradılacaq. Daxili Qoşunlar Baş İdarəsinin şöbə rəisi Polkovnik Mətləb Qəmbərov bildirdi ki, düşərgənin hərbi vətənpərvərlik təməllülü olması nəzərə alınaraq bir sıra təşkilatı işlər görülüb. Uşaqlar üçün xüsusi geyim və forma, lazımi idman ələvazimatları alınıb, valideynlərə düşərgədə istirahətin təşkili, daxili qaydalar keçiriləcək tədbirlər barədə ətraflı məlumat verilib. Qeyd olundu ki, düşərgədə yeniyetmələr gündə 4 dəfə yüksək kalorili yeməklərlə təmin olunacaq. Qubanın görməli yerlərinə, tarixi güşələrinə gəzinti təşkil ediləcək. Daxili qoşunların hərbi hissəsi ilə tanışlıq olacaq, düşərgədə təlim-tərbiyə işləri ilə idman və ibtidai hərbi hazırlıq müəllimləri məşğul olacaqlar. Daxili qoşunların zabitləri, çavuş və əskərlərindən ibarət qrup da burada aparılacaq hərbi hazırlıq təlim-tərbiyə işlərində yaxından iştirak edəcək. Birinci dəfədir Qubada təşkil olunmuş hərbi təməllülü düşərgə gəlir. Burada biz hərbinin sirlərini öyrənəcəyik. Mən də gələcəkdə əsgər olacam. Bizim yay tətilimiz mənalı və səmərəli keçir. Biz orada gəzməli, görməli yerlərə gedirik. Quba Məzarlıq Memorial Kompleksinə getdik. Orada biz erməniləri qətl elədiyi insanları gördük. Şahinlər yay istirahət düşərgəsinə yola salınan yeniyetmələr Fəxri Xiyabana gələrək ümumili lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzüblər. Sonra Şahinlər onlar üçün ayrılan xüsusi avtobuslarla Quba şəhərinə yola düşdülər. Qeyd edək ki, Səbail rayonundan olan yeniyetmələrin yay istirahətinin səmərəli təşkil istiqamətində daha bir tədbir Müdafiə Nazirliyi ilə birgə eyni sayılı hərbi hissədə yaradılan gənc heydərçilər düşərgəsində olub. 150 yeniyetmə istirahət edərək evlərinə qayıdıblar. Mən Həsənov, xəbərlər.